Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Birinci Vice Prezident Mehriban Əliyeva 20 yanvar Ümumi Xalq Hüzün Günü ilə bağlı Instagram hesabında paylaşım edib. Big Az xəbər verir ki, paylaşımda deyilir: 20 yanvar faciəsinin günahsız qurbanlarının əziz xatirəsini ehtiramla yad edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin.